Paşinyan da belə qaçdı, zibil. Qorxu gəldi qəşəng ağlıma. Qaçıbdı ax saqqalı düşmənlərin, gölən nə tərdir halı düşmənlərin. Sağ deməmişəm bala, gəlib burada meyxan oxuma qalın qavırğa. Amma təskilet bakın oxuyan gədəm. Bura kəndən ötürü nədir? Mən beləyə. Qaçıbdı ax saqqalı düşmənlərin, gölən nə tərdir halı düşmənlərin. Qaçıbdı ax saqqalı düşmənlərin. Sizə deməmişəm mən meyxan deyim, yunala. Qaçı bu da aqsaqqalı düşmənlərin, görən nə tərdir halı düşmənlərin, görən nə aqsaqqalı düşmənlərin, görən nə tərdir halı düşmənlərin. Bərbad olan yerlər abad olundu, torpaqları azad olundu, İtiqovan silahı icad olundu, ataq dağılsın dalı düşmənlərin, ataq dağılsın dalı düşmənlərin, görən nə tərdir halı düşmənlərin, qaçıbdı ax saqqalı düşmənlərin. Yığıb qızların göndəriblər bura, bizimkilər onları sarıflar tora, güman ki oldu 9 aydan sonra, Azəri istehsalı düşmənlərin, Azəri istehsalı düşmənlərin. Qaçıbdı aqsaqqalı düşmənləri, qaçıbdı aqsaqqalı düşmənləri. Lal etdi xaricdə azarı keşlərin, Qarabağdan yığıb qaçır veşlərin, qan içində qoyub qaçır leşlərin, qalıb ayaqda qandalı düşmənlərin, qalıb ayaqda qandalı düşmənlərin. Qaçıbdı aqsaqqalı düşmənlərin, qaçıbdı aqsaqqalı düşmənlərin. Düşməni qartallarımız didibdi, Anna Paşinyanı atıb gedibdi. Ali baş komandan elan edibdi, Ali baş komandan elan edibdi. Sona çatıbdı işğalı düşmənləri, sona çatıbdı işğalı düşmənləri. Qaçıbdı aqsaqqalı düşmənləri, qaçıbdı aqsaqqalı düşmənləri. Onların olmuyub hələ məskənləri, getdi gedər gəlməzə xoş günləri, İtiqovan kimi qovduq ermənləri, artıq olubdur yalı düşmənlərin, artıq olubdur yalı düşmənlərin. Gecibdi aqsaqqalı düşmənlərin, gələn nətərdir halı düşmənlərin. Azəri aslanları kükrəyəndə, prezidentim onun qəddin əyəndə, Qarabağ Azərbaycandır deyəndə, verildi son siqnalı düşmənləri. Verildi son siqnalı düşmənləri, görən nətərdir halı düşmənləri. Qaçıbdı aqsaqqalı düşmənləri. Yığışın getdi, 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 komanda gözləyəcəm. Ay, gəlin görün bura. Sağ ol, tez görəm, tez gəl. Nemətov, bala, bayaqdan sizə baxıram. Nədir bu? Nağar? Ata, komandir, bilirsən nə qardıq? Yaz ki, bax YouTube-da. Pərviz bir Rəşad dağılı palatka toy, cırışma. Onlar eləyirdik. Abdullayev, mən səni xidmətə göndərmişəm. Yoxsa gedib Ağayevlə Neymət kursantıma bax, mənim, meyxana deyir. Özünüzü yığışdırın. Xidmət başına, Neymətov. Yaxşı, ata. Yaxşı, Abdullayev. Neymətov, sən səni kəşfiyyata göndərəm. Demək gedirsən o ermənilərin yerinə padvalda gör. Kompotdan, mürəbbədən nə var yığıb gətirirsən uşaqlara? Canay, can. Davay, getdi. Ata, bir də bir-iki dənə telefon tutmuşam. Zad, gələrsən otağa. Yığdım, kəmiz yığdım. Neymətov? Bəli, gətirdin? Gətirdim, komandir. Amma Ağayev... Hanı Ağayev? Orada bir dənə əsir qalmışdı. Erməni əsgər idi, qız idi. Anna Dalbazyanı idi, nə idi bilmədim. Komandir, o sarışın qız idi, o sarışın qıza görə rütbənin vurulmağı dəyər, töhmət almağa dəyər. Ağayev dedi, gətirəcəm işim var, da bilmədim. Ha, Ağayevə qız tapşırmaq, olar nə danışsan sən? Uzaq 9 aydan sonra əsgər atmalacaq. Oğra əsgərdə imkan vermir də bizi. Neymətov, biraz sən əsgərlərə nəzarət elə xidmətdə. Abdullayev, gedib orada küçdə bucaqda, İnstagramaza da girmə. Kir ver əsgər. Ay, bu nədir ha? Erməni dronu. Neymətov, teşəkkanı çıxart çölə. Teşəkkanı, erkanı, nə daş? Bax. Qars. Get, dova, get onu gətir. Get, Abdullayev, get onunla. Ağayev, bunlardan tapdınız ha? Yolun qırağında oturub ləhbə yirdi komandı. Sənin niyə üzün səhbim? Belim ağrıyor biraz. Bu nədir ha? Burada tıraya dəyişsə düşür ki. Səndən sonra məşğul olacağım Ağayev. Oldu komandı. Qulaq söz, dronu nə inədin? Sizin söhçdü çıxartdı. Alo, qaqa, simə görə narahat edildim. Məsələn, yaxşı ki, kuba sim var. Heç bir atlaşağı vermə. Siz xəstəsiniz, bala. Nə deyə, komandir? Bu nədir? Bu nədir? Neyvan kurşikərin söküb, gətirir ki, apam şeyini. Matoru gətirə bilmədi, komandir, ağır idi. Siz mənim başımı... Abdullayev, cəllam ol kabinetə.
Salam əziz dostlar, hər kəsi salamlayıram. Bildiyiniz kimi bugün bayram günüdür. Biz də istədik əsgərlik temaları 9-u bu şəkildə cəmaatla, insanlarla bir yerdə qeyd edelim. Bütün xalqımızı təbrik edirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin, onların ruhu qarşısında baş əyirik. Əsgərlər, əsgər Kərimov, Ərhan. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan ordusu. Bakı Abdullayev kimi tanıdığınız cənab ürünü. Salam mələk, mətək təbrik edirəm hamını. İnşallah Qarabağda, Laçında. Şükürəcək, gəlir. Əsgər Ağayev, Rüstəm. Cənab prezidentimiz Gülüşə, Qarabağ Azərbaycandır. Hər kəsin sevincini bölüşürük. Şükürlər olsun, torpaqlarımız. Allah şəhələ. Bəli, Qarabağ Azərbaycandır. Bugün yaşasın Azərbaycan ordusu. Əsgəri temalar 9-u insanları sinətəcək. Qarabağ! Bayramdır komandı. Mağa göre. Bu çok hatırımıza dayanır. 14 düzlet. Körümü. Aşağı. Gördüğünüz kimi insanlarımız sevinçle karşılıyor. Ve öz rekslerinden bunu qeyd edilir. Çek o tarafı. İnsanlarımız böyük coşkuyla bu sevinci qeyd edir. Tək o tərəf. Bu coşku Azərbaycanın coşkusudur. Yaşa! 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 Dostlar, həmişə əskəri temaları biraz əskəri uyğun olaraq çəkmişik, içinə biraz yumor qatmışıq bugün. Demək olar ki, insanlarla bir azdır, demək olar ki, çoxsa sarkazm daşıyır, amma bugün insanlarla. Sevincimiz insanlarla birlikdə bölür. Sevincimizin həddi hududu yoxdur. Biz birlikdə güclüyük. Yaşasın Azərbaycan! Yaşasın Azərbaycan! Yaşasın Azərbaycan!
çok sevindim, çok. Her birinizi təbrik edirəm. Əziz dostlar, gözəl komandir əsgərləri, bağırın əliyə. Allah əsgərlərinin olsun. Yaşa! Şəhidlər ölməz, vətən ölməz. Şəhidlər ölməz, vətən ölməz. Komandir, Baliyin başına dönün, bir dənə rəvayət yazmışam, qoy onu deyin bu xoş gündə. Sənin bu rəvayətimizin başında sən mənim ölmüşsün. Deyil, deyil. Şərəfsiz yaşaq insan, Paşinyandı, Paşinyandı. Abdullah, bunu deyiblər də, bunu oxuyublar. Yazırsan da, bala, cəməli bir şey. Döyüm yazmışam onu. Əziz dostlar, gördüyünüz kimi əskəri temaları 9-u sevincimizi insanlarla birlikdə bölüşdük. İnşallah əskəri temaları 10-da məzuniyyət teması olacaq. Hər kəs məzuniyyətə çıxacaq və onda görək necə olacaq. Və bir də Abdullayevin super bir dəfə gəlişi var, tamam başqa cürdür. Abdullayev sevənlər gözləsin o gəlişi. Sağ olun. Geçen şehirlər gələcək. Şehirlər gələcək. Öpürəm. Kərimov da həmişə kimi tepe eləyəcək əsə. Biz birlikdə düşdük. Öpürəm, sağ olun.